Heydər Əliyev Uşaq Gənclər Yaradıcılıq Mərkəzində şagirdlərin asudə vaxtlarının səmərəli təşkili üçün 12-si yeni yaradılmaqla müxtəlif profilli 39 adda dərnək fəaliyyət göstərir. Mərkəz daha bir yeniliyə imza ataraq Naxçıvan Şəhər Tam Orta Məktəblərinin şagirdləri üçün Mənim Sevimli Məşğuliyyətim devizi altında ekskursiyaya start verib. Bu sujetimizi şagirdlər daha diqqətlə izləsin, çünki hər həftə davam edən ekskursiyalara siz də qatıla bilərsiniz. Mərkəz haqqında ətraflı məlumat alan şagirdlər dərnəklərlə tanışlığa başladı. Kimisi Ebru dərnəyini sevdi, kimisi qum sənətini, kimi mən tezliklə dərnəyə yazılacağım deyə düşünərkən, kimi seçim etməkdə çətinlik çəkdi. Şagirdlər ekskursiyada dərnəklər barədə nəzəri biliklər əldə etməklə yanaşı, öz əlləri ilə gildən qablar hazırlayaraq, xalçıya ilmə ataraq, su üzərində rəsim çəkərək, robot texnologiyasını izləyərək sevimli məşğuliyyətlərini tapırdılar. Mənim ən çox sevdiyim dərnək cimnastik oldu, mental oldu, qum dərnəyi oldu, xoşuma gəldilər. Mənim xəyalım Ebru sənəti idi, mən də bu xəyalıma gəldim, burada canlandırdım özüm. Bəs dərnəyə gəlməyi düşünürsən, yazılmalı? Bəli. İçin ömrəyə məktəbdən bura qatırıram. Hər bir dərnək çox xoşuma gəldi, çox bəyəndim. Ən çox içində burada rəssamlıqdır, cildi, cimnastikadır, qumla işləməkdir. Hər biri gözəldir. Hər birini də çox sevdim, qatılmağı da düşünürəm. Mirzəyev Zeynəb Elxan qızı. Ən çox sevdiyim dərnəkdə rəsm, su üstündə rəsm oldu, xalçaçılıq oldu, qum oldu, cimnastik oldu. Bunlar mən sevdim. Heç dərnəyə getməmişəm. Amma bundan sonra gəlməyi düşünürsən? Bəli, yaz tətilində yazılmağı fikirləşirəm. Bu ekskursiyaların təşkil olunmasında məqsəd şagirdlərin asudə vaxtının və tərbiyəsinin düzgün təşkili, onların intellektual inkişafı və istedadlarının üzə çıxarılması, onlar arasında milli mənəvi dəyərlərimizi əks etdirən dekorativ tətbiqi sənət və əlavə peşə sahələrinə maraq oyatmaqdır. Qeyd edək ki, bu tip ekskursiyalar uşaqları yormur, əhvalını yüksəldir, müsbət emosiyalar yaradır və daha çox uğur qazandırır. Ekskursiya hər həftənin 4-6 günü Naxçıvan Şəhər İmum Təhsil Məktəblərinin 2-ci, 6-cı, 7-ci, 9-cu, 10-cu, 11-ci sinifləri üzrə 22 fevral 2020-ci il tarixə dək davam edəcək. Xanım Rüstəmzadə, Toğrul Qurbanov, Xəbərlər.